Ümumilli lider Heydər Əliyevin anım günü ilə bağlı Salyanda keçirilən tədbir sənədli filmin nümayişi ilə başlayıb. Tədbirdə çıxış edən rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov müstəqil Azərbaycan dövlətinin yaradılmasında və inkişafında Ulu Öndər Heydər Əliyevin müstəsna rolundan danışıb. Qeyd edib ki, Ulu Öndər ikinci dəfə siyasi hakimiyyətə qayıdışı ilə müstəqilliyimizi, dövlətimizi xilas etdi. Ölkədə xaos və anarxiyaya son qoyuldu, dövlət quruculuq prosesi başladı. Çıxışlarda ölkəmizin sürətli sosial-iqtisadi inkişafı, regionlarda o cümlədən Salyanda həyata keçirilən layihələr Heydər Əliyev siyasi kursunun nəticəsi kimi dəyərləndirilib. Tədbir Ulu Öndərə həsr edilən ədəbiyyat kompozisiya ilə başa çatıb.